Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin Laçın rayonunun Güləbit kəndindəki çıxışı zamanı ermənilərdən ibarət bəzi revanşist qüvvələrə sərt xəbərdarlıq etməsi Ermənistanda ciddi narahatçılığa səbəb olub. Belə ki, Ermənistan mediası bu fikirləri xüsusi narahatlıqla tirajlayır. Həmin çıxışında prezident deyib ki, biz erməni faşizmini məhv etmişik. Düşməni öz doğma torpaqlarımızdan qovmuşuq. Onları torpaqlarımızdan rədd etmişik. Ermənistan ordusunu demək olar ki, məhv etmişik. Ermənistan ordusu artıq yoxdur, dağılıb. Həm texnikası dağılıb, həm də canlı qüvvəsi dağılıb. Onlar özləri də etiraf edirlər ki, müharibə zamanı onların 10 min nəfər fərarisi olub. Azərbaycan ordusunda isə bir nəfər də olsun fərari olmayıb. Prezident qeyd edib ki, biz döyüş meydanında qələbə qazandıq. Ermənistanı məğlub edib məcbur etdik ki, noyabrın 10-da kapitulyasiya aktına imza atsın və Laçın, Kəlbəcər, Ağdam rayonlarını məcbur olub bizə qaytarsın. Çünki danışıqlar zamanı heç vaxt Laçın və Kəlbəcər rayonlarını onlar bizə qaytarmaq istəmirdi. Danışıqlarda razılığa gəlməməsinin əsas səbəbi də məhz bunda idi. Əfsuslar olsun ki, Ermənistanın və onun bəzi xarici havadarlarının mövqeyi də ondan ibarət idi ki, cəmi 5 rayon Azərbaycana qaytarılsın. Azərbaycan bununla kifayətlənsin və Dağlıq Qarabağa nə vaxtsa müstəqillik verilsin. Kəlbəcər və Laçın rayonları Ermənistanın əbədi nəzarəti altında qalsın. Lakin mən bu təklifi rədd etdim. Maraqlıdır, ermənilər İlham Əliyevin revanşistlərə etdiyi bu sərt xəbərdarlıqdan niyə belə narahat olublar? Politoloq Əhəd Məmmədli Bakı xəbəri açıqlamasında deyib ki, ermənilər 44 günlük müharibənin nəticələrindən sonra Azərbaycan siyasətini daha da diqqətlə izləmək istəyib. 44 günlük müharibədən sonra onlar gördülər ki, onlara edilən xəbərdarlıqlar heç də əbəs yerə deyilmiş. Yəni, hər bir sözün arxasında konkret əməl dayanırdı. İlham Əliyev çıxışlarında yalnız Qarabağdan danışmır, həm də Zəngəzur, İrəvan xanlıqları kimi tarixi Azərbaycan ərazilərindən də bəhs edir. Xüsusilə Zəngəzur məsələsinə Türkiyədən də dəstək verilməsi onları ciddi narahat etməyə başlayıb. Revanşist fikirdə olanlara xəbərdarlıq onları daha da narahat edir. Çünki Azərbaycan hər an öz ərazisində həmin elementlərə qarşı antiterror əməliyyatına başlaya bilər. Bunun üçün Azərbaycanın əlində kifayət qədər əsası var. Bu baxımdan da ermənilər ikinci müharibə dərsini ala biləcəklərindən narahatdırlar. Ekspert onu da xatırladıb ki, hələ ermənilər canlarını bizim əlimizdən qurtara bilməyib. Ərazilərimizə vurulan ziyanla bağlı təzminat ödəmək kimi ağır proses onları gözləyir. Bunu edə bilməsələr, Azərbaycan onlardan digər tarixi ərazilərini də tələb edəcək. Artıq ermənilər görür ki, Azərbaycan nəyi qarşısına məqsəd qoyursa, ona da çatır. Bu baxımdan da onlar çox narahatdırlar.